Önce esenlikler, necəsiniz? İnanıyorum etkusunuz. Bugün ben size yeni Azər dilinin damğa adları udu ve verdikleri seslerden danışacağım. Bunu bildiğim benim üstünde çalıştığım Azər dili Türk kimlikli Azər dilidir. Üstəlik mən bu işe 2019-cu ildə başlamışam. İndi də mən keçmiş Türk yazısını, damğalarını indiki dilə uyğunlaşdırmışam. İndi başlayırıq. Qalınlar. Birinci bizim səsimiz A səsidir. At. T səsini verir. Ay. Y səsini verir. Aç. Ç səsini verir. Ak. K səsini verir. A. Ak. Ak. G səsini verir. Ax. X səsini verir. An. N səsini verir. As. S səsini verir. Ar. R səsini verir. Ramizin R'sı. Ag. G səsini verir. Ar. R səsini verir. Ad. D səsini verir. Ab. B səsini verir. Av. V səsini verir. Af. F səsini verir. Al. L səsini verir. İndi isə keçər O'ya. Ok. K səsini verir. Ok. G səsini verir. Ox. X səsini verir. Bir də ot. T səsini verir. İ'ya keçər. İq. K səsini verir. İq. G səsini verir. İx. X səsini verir. Bir də U səsinin səsi var. İndi incələrə keçirik. E səsini verir. Eb. B səsini verir. Ev. V səsini verir. F. F səsini verir. Ramizin R'si. Səsini verir. K səsini verir. İ. Ü. Ə. Ödə də ök. K səsini verir. İndi də qalanına baxır. S səsini verir. T səsini verir. G səsini verir. N səsini verir. Et səsini verir. Y səsini verir. L səsini verir. İndi baxın. İndi səs birləşmə. Səs birləşmələri bir damğada iki səsin birləşməsidir. Sonra ant. Nt səsini verir. Ant. Nı səsini verir. Anç. Nıç səsini verir. Anç. Nıcı səsini verir. Any. Nıy səsini verir. Alt. Lıt səsini verir. Alt. Lıdı səsini verir. Nıgı səsini verən var. Lıçı səsini verən var. Lıcı səsini verən var. İndi də biz sonuncuya baxırıq. İncə, udu, qalın səsləri alanlar. Bu nə demək? Bu o deməkdir, bu səslər incədə də işlədilə bilər. Qalında C, Ş, P, M, H.